Ötən gün MD bölgələrinin Xarici İşlər Nazirlər Şurasının iclasında iştirak etmək məqsədi ilə Moskvada işgüzar səfərdə olan nazir Ceyhun Bayramovun Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ilə görüş keçirilib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Məlumata görə, hər iki tərəfdən nümayəndə heyətlərin iştirak etdiyi görüşdə iki tərəfli əməkdaşlıq münasibətləri, mövcud regional vəziyyət, üç tərəfli bəyanatların həyata keçirilməsi məsələlərinə dair ətraflı müzakirələr aparılıb. Azərbaycan və Rusiya arasında mövcud olan dialoqun səviyyəsindən məmnunluq ifadə edilib. Görüşdə həmçinin qarşılıqlı maraq kəsb edən beynəlxalq məsələlər ətrafında fikir mübadiləsi aparılıb.